Nikol Paşinyan Zod bölgəsinin sənədlərini müəyyənləşdirən sənədi öz rəsmi sosial şəbəkə hesabından paylaşıb. Paşinyan sənədi bütün ictimaiyyətə təqdim etməklə indi onu günahlandıran deputat və nazirlərin saxtakar olduğunu göstərmək istəyir. Bu, Ermənistan Respublikasının 2010-cu ildə qəbul olunan inzibati ərazi bölgüsü qanununun mətnidir. Bugün silahlı qüvvələrimiz bu qanuna uyğun formada sərhəddə yerləşdirilir. Bu qanun dövlət tərəfindən irəli sürülür. İndi bu layihənin lehinə səs verən bir çox deputatlar, nazirlər, Kəlbəcərin Azərbaycanın bir hissəsi olduğunu təsdiq edən bu qanuna baxmayaraq, rayonun Azərbaycana verilməsinə görə bizi günahlandırırlar deyib.